Salam, hörmətli tamaşaçılar. Ən etibarlı xəbərin ünvanı ATV Xəbərdə xoş gördük. Əvvəlcə anonslara nəzər salaq. Prezident İlham Əliyev 230 MW gücündə Qaradağ Günəş Elektrik Stansiyasının rəsmi açılış mərasimində iştirak etdi. Tbilisi'də 4-cü Beynəlxalq İpək Yolu Forumu işə başladı. Azərbaycan hansı məsələləri gündəmə gətirdi? Təfərrüatlar birbaşa bağlantımızda. Ermənistanın reaksiyaları bu dövlətin siyasətində Azərbaycanlılara qarşı etnik nifrətin səviyyəsini göstərir. Qərbi Azərbaycan icması bəyanat yaydı. Qəzada təhlükəsiz yer qalmayıb, BMT çağırış etdi. Bugün 230 MW gücündə Qaradağ Günəş Elektrik Stansiyasının rəsmi açılış mərasimi olub. Prezident İlham Əliyev mərasimdə iştirak edib. Bununla bağlı hazırlanan geniş reportajı ATV Xəbərin növbəti buraxılışında baxa bilərsiniz. Gürcüstan Cənubi Qafqazda sülhün tərəfdarıdır və bu regionun hər üç ölkəsinin marağına cavab verir. Tbilisidə keçirilən 4-cü Beynəlxalq İpək Yolu Forumunun açılışından əvvəl jurnalistlərin suallarını cavablandıran Gürcüstan Baş Nazirinin birinci müavini, İqtisadiyyat və Davamlı İnkişaf Naziri Levan Davitaşviri belə deyib. Biz Cənubi Qafqazda sülhün əldə edilməsində maraqlıyıq və bu, Cənubi Qafqazın hər üç ölkəsinin marağındadır. Ona görə də biz sülh sazişi prosesinə vasitəçilik edirik. Düşünürəm ki, bugünkü İpək Yolu Forumu Gürcüstanın həm Azərbaycan, həm də Ermənistan üçün məqbul və dost məkan olduğunu nümayiş etdirir. Hesab edirəm, bu proses sülh sazişinin imzalanması ilə yekunlaşacaq. Bu da regionumuza uzun müddətli sülh gətirəcək. Azərbaycanın vətəndaş cəmiyyətinin nümayəndələri Ermənistanın Cənubi Qafqazın fauna və florasına qarşı mina terrorunu pisləyib. Dünya təşkilatlarına müraciətdə bildirilib ki, minaya düşən heyvanlar içərisində nəsli kəsilməkdə olan beynəlxalq qırmızı siyahıya düşmüş növlər də var. Bu günlərdə iki ayının minaya düşməsinin video və fotoları ictimailəşib. Ayının ölümünə səbəb olan mina 2021-ci ildə Ermənistanda istehsal edilib. Ermənistan həm də itin üzərinə uzaqdan idarə olunan partlayıcı qurğu bağlayaraq onu Azərbaycan ordusunun mövqeleri istiqamətində hərəkətə məcbur edib. Bu, bir daha onu sübut edir ki, Ermənistan öz çirkin əməllərinə heyvanları da alət edir. Ermənistan anti-humanizm hərəkətlərinə, eko-müharibəyə, faunaya qarşı törətdiyi qəddarlığa görə cavab verməlidir deyə müraciətdə qeyd olunur. İşğaldan azad edilən ərazilərdə mina təmizləmə əməliyyatları davam edir. Ağdamın Sarıcalı kəndi ərazisində aparılan işlər nəticəsində 53 mina aşkar edilib. Ətraflı birbaşa bağlantıda əməkdaşımız Elnur Tofiq məlumat verəcək. Salam Elnur, eşidirik səni. Salam, vaxtınız xeyir olsun. Bəli, Ağdamdayıq. Ümumiyyətlə, torpaqlarımız işğaldan azad olunduqdan sonra əsas prioritet məsələ bu torpaqların minalardan və partlamamış döyüş sursatlarından təmizlənməsidir. Və elə bütün işğaldan azad olunmuş ərazilərimizdə ANAMA bu yöndə işlərini davam etdirir. Və hazırda biz Ağdamdayıq. Onu bildirmək istəyirəm ki, Ağdam Qarabağın giriş qapısı və Qarabağın ən böyük şəhəri olmaqla yanaşı minalardan çirklənmə səviyyəsinə görə də birincidir. Və hazırda biz Ağdamın Sarıcalı kəndi ərazisindəyik və burada da mina təmizləmə prosesləri uğurla icra olunur. Hazırda elə kadrlardan operatorumuz Elmin sizə təqdim edir ANAMA-nın əməkdaşlarının mina təmizləmə prosesini icra etməsini və başqa bir məqama diqqət çəkmək istəyirəm. Və biz burada çəkiliş apararkən burada fərqli rənglərdə payların olduğunu görürük və əsas diqqəti isə burada ən çox sarı rəngdə payların olması çəkir. Bu sarı rəngdə paylar yəni o ərazidə olur ki, həmin ərazidən bir ədəd mina çıxarılıb. Ümumilikdə 10 kvadrat metr ərazidə biz sarı payaları az öncə saydıq. Burada təqribən 50-dən artıq sarı paya var ki, yəni hər biri buradan minanın aşkarlandığı bir yerə vurulubdur. Və az öncə məhz mina axtaranlar daha bir ölüm tələsini aşkarladı və gördüyünüz o çarpaz payanın gerisində bir ədəd piyada əleyhinə mina var. Və təhlükə bununla da bitmir. Birinci Qarabağ müharibəsini, həmçinin vətən müharibəsini
də hesaba alsaq, ərazidə minalarla yanaşı, həm də çoxlu sayda partlamamış döyüş sursatları da var. Bu, əlbəttə ki, minaxtaranların işini çox çətinləşdirir. İşi çətinləşdirən başqa nüanslardan biri də ərazinin metal qırıntıları ilə daha çox çirkli olmasıdır. Və yəni onu bildirmək istəyirəm ki, metal qırıntıları daha çox olduqda, belə deyək, minaxtaranların işlətdiyi həmin detektorlar, yəni dəmirə metala reaksiya verir və metal səviyyəsi yüksək olduğundan siqnal səviyyəsi də artır və minaxtaranların işi çətinləşir. Bu halda başqa bir üsul, qazma üsulundan istifadə olunur. Yəni minaxtaranlar hər qarış azad olunmuş torpaqları məhz mina işğalından da azad edirlər. Bu planda gördükləriniz isə bu ərazidən aşkarlanan piyada əleyhinə minalardır ki, bunun hər biri bir ölüm tələsidir, yəni hər biri bir insan həyatı deməkdir və baxmayaraq ki, bütün bu çətinliklərə minaxtaranlar öz işlərini çox uğurla, peşəkarcasına həyata keçirirlər. Çünki bura qayıdan insanların təhlükəsizliyi mütləq şəkildə təmin olunmalıdır. Biz də televiziya olaraq demək olar ki, minaxtaranların işini mütəmadi olaraq işıqlandırırıq. Həm Azərbaycan televiziyasının tamaşaçılarına işğaldan azad olunmuş ərazilərimizdə aparılan mina təmizləmə əməliyyatları ilə bağlı bu sujetləri təqdim edirik. Həm minaxtaranların burada üzləşdikləri, çətinlikləri, qarşılaşdıqları tələləri, yəni fərqli partlayıcıları, bununla bağlı məlumatlar çatdırırıq. Həm də ərazilərin nə qədər təhlükəli olması ilə bağlı da görüntüləri təqdim edirik və elə buradan da fürsətdən də istifadə edib məhz işğaldan azad olmuş ərazilərimizə qanunsuz səfər edənlərə, yəni səfər etmək istəyənlərə də fikirlərindən daşınmalarını tövsiyə edirik. Çünki ərazi sözün həqiqi mənasında çox çirklidir, həm minalarla, həm partlamamış döyüş sursatları ilə. Və hazırda bayaq qeyd etdiyim kimi Ağdamın Sarıcalı kəndi ərazisində mina təmizləmə əməliyyatlarını, yəni bu proses nə cür həyata keçirilir, bununla bağlı bir reportaj hazırlayırıq və çalışacağıq bu reportaja daha fərqli insanları da cəlb edək. Məhz mina qurbanı olmuş, sağlamlığını itirmiş, əzalarını itirmiş insanların da fikrini öyrənək. Düşünürük ki, maraqlı bir reportaj alınacaq. Mütləq şəkildə bizim reportajı izləyin. Yəqin ki, qarşıdakı xəbər saatlarının birində həmin reportajı sizə tamaşaçılarımıza təqdim etmək imkanımız olacaq. Çatdıracaqlarım bunlar da sözü yenidən sizə veririk. Çox sağ olun Elnur, ətraflı məlumata görə. ATV xəbərə baxırsınız. Tbilisidə keçirilən 4-cü Beynəlxalq İpək Yolu forumunda 60 ölkədən nümayəndələr iştirak edir. Azərbaycan da tədbirdə təmsil olunur. Forumun gedişi ilə bağlı son məlumatları Gürcüstana ezam olunan əməkdaşımız Südabə Cahangirli bizimlə birbaşa bağlantıda çatdıracaq. Salam Südabə xanım, eşidirik sizi. Salam, hər vaxtınız xeyirli olsun. Sizi də, tamaşaçıları da Tbilisidən salamlayırıq. Bugünləri Tbilisidə 4-cü İpək Yolu forumu öz işinə başlayıb. 3 günlük toplantıda Azərbaycanı Başnazir Əli Əsədovun başçılıq etdiyi nümayəndə heyəti təmsil edir. Forumun ilk günündə açılış nitqi ilə Gürcüstanın, Azərbaycanın, Ermənistanın, Montenegronun başnazirləri çıxış etdilər, fikirlərini bildirdilər. Qeyd edək ki, bu forum Cənubi Qafqaz regionu və Şərqi Avropa və digər uzaq coğrafiyada olan ölkələrin bir-biri ilə əlaqələri möhkəmləndirilməsi, yeni əməkdaşlıq əlaqələrinin, xüsusilə də ticarət əlaqələrinin genişləndirilməsi üçün əlaqəli mexanizmlərin araşdırılması, bu istiqamətdə layihələrin həyata keçirilməsi ilə bağlıdır. Gürcüstanın baş naziri İrakli Qaribaşvili çıxışında bir məqamı xüsusi vurğuladı. Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanmasını qeyd etdi. Bildirdi ki, bu sülhün bərqərar olması, belə bir müqavilənin imzalanması bütünlükdə regiona fayda gətirəcək və xüsusi olaraq da Azərbaycanın tarixi İpək yolu ilə bağlı həyata keçirdiyi layihələri, işləri qeyd etdir və onu qeyd etmək lazımdır ki, xüsusi tarixi İpək yolunun bərpasını ilk dəfə təşəbbüsü ilə Azərbaycan 90-cı illərdə Ulu Öndər Heydər Əliyev çıxış etmişdi və Azərbaycanı da ilk dəstəkləyən ölkə Gürcüstan olmuşdu. Və İrakli Qaribaşvili Azərbaycanla Gürcüstanı və eyni zamanda Şərqi Avropa ölkələrinin də qoşulduğu Qara dənizin dibi ilə çəkilən elektrik enerjisinin Avropaya ötürülməsi layihəsini xüsusi qeyd etdi. Bu layihənin Azərbaycan üçün çox böyük əhəmiyyəti var. Çünki Azərbaycan birinci neftlə dünya bazarına çıxıb, qazla çıxıb, növbəti dəfə dəmir yolu xətti ilə dünya bazarına mühüm layihə həyata keçirib, indi isə Azərbaycan alternativ enerji mənbəyi ilə dünya bazarına çıxır və bu layihənin xüsusi əhəmiyyətini qeyd etdi. Növbəti çıxış Ermənistanın baş naziri Nikol Paşinyan etdi və ənənəvi olaraq o çıxışında əlaqələrin, kommunikasiyaların açılmasına ölkəsinin də razı olduğunu, hazır olduğunu bildirdi və bunun üçün də sülhü o da bildirdi ki, ölkəsi
növbəti aylarda Azərbaycanla sülh müqaviləsinin imzalanmasına ümid edir və bununla bağlı bildirdi ki, ölkəsi bunu rəsmi şəkildə də bəyan edib. Ölkələrimiz bir-birlərinin ərazi bütövlüyünü dəstəkləyirlər və xüsusilə də 1991-ci il Almatı bəyanatını qeyd etdi. Azərbaycanın baş naziri çıxışında ölkəmizin son illər qazandığı mühüm nailiyyətləri qeyd etdi. Xüsusilə də dəniz ticarət limanını qeyd etdi. Bu istiqamətdə ölkəmiz hədəfləri olduqca böyükdür. Hətta yük daşıma qabiliyyətinin 15 milyon tondan 25 milyon tona çatdırılmasını vurğuladı. Qeyd etdi ki, Azərbaycan avtomobil yolları, nəqliyyat yolları, hava məkanı və eyni zamanda kommunikasiyaların qurulması istiqamətində tərəfdaş ölkələrlə çox mühüm addımlar atır və bunu vurğuladı. Və baş nazir də bir mənalı şəkildə çıxışında bildirdi ki, Azərbaycan hər zaman bölgədə sülhün, təhlükəsizliyin, əminamanlığın tərəfdarı olub. Xüsusilə də 44 günlük vətən müharibəsindən sonra Azərbaycan bir mənalı şəkildə çıxışında bildirib ki, bəyan edib ki, biz sülhün tərəfdarıyıq və istənilən şəkildə bu layihələrin, kommunikasiyaların açılmasına, yeni əməkdaşlıq əlaqələrinin qurulmasına hazır olan ölkəyik. Və bunu xüsusilə də baş nazir çıxışında bildirdi ki, ötən ay keçirilən, regionda keçirilən antiterror tədbirlərindən sonra da ölkəmiz bəyan edib və bu məsələ 10 noyabr bəyanatında da öz əksini tapıb. İndi bir qədər sonra, bax bu zalda panel müzakirələrə başlanılacaq. Azərbaycanın panel müzakirələrdə müxtəlif qurumlardan olan nazirlər, əlaqədar strukturların təmsilçiləri iştirak edəcəklər. Ölkəmizin qazandığı nailiyyətlərlə bağlı, imkanlarla bağlı, yeni layihələrlə bağlı öz fikirlərini bildirəcəklər və yeni təşəbbüslərimizi bir daha forum iştirakçılarının diqqətinə çatdıracaqlar. Bizdən hələlik bu qədər, növbəti buraxılışdır. Ümumiyyətlə qeyd edim ki, bu forumun informasiya yükü, informasiya çəkisi olduqca zəngindir. Biz çalışacağıq ki, növbəti buraxılışlarda tamaşaçılara bu tədbir barədə, bu keçirilən panel müzakirələr barədə bir qədər ətraflı məlumatlar verək deyərək sözü mərkəzə Bakıya buraxıraq. Çox sağ olun ətraflı məlumata görə. Qərbi Azərbaycan İcmasının Avropa Şurasının İnsan Hüquqları üzrə komissarı Dünya Miyatoviç ilə görüşməsinə, bu günlərdə Varşavada ATƏT-in İnsan Ölçüsü Konferansı çərçivəsində tədbir keçirməsinə, Haqada ATƏT-in Milli Azlıqlar üzrə komissarlığının tədbirində iştirakinə, Ermənistanın verdiyi reaksiya bir daha rəsmi İrəvanın siyasətində azərbaycanlılara qarşı olan etnik nifrətin səviyyəsini göstərir. Bu fikirlər Qərbi Azərbaycan İcmasının mövzu ilə bağlı bəyanatında yer alıb. Ermənistan hökuməti dialoqdan qaçmaq üçün güya icmanın ona qarşı ərazi iddiası irəli sürdüyünü iddia edir. Qərbi Azərbaycan icması bir daha bildirir ki, onun Ermənistanın suverenliyinə və ərazi bütövlüyünə qarşı heç bir iddiası yoxdur. Və yeganə məqsədi azərbaycanlıların dinc şəkildə Ermənistandakı dədə-baba yurtlarına qayıdışının təmin etməkdən ibarətdir. Azərbaycan Xüsusi Rabitə və İnformasiya Təhlükəsizliyi Dövlət Xidməti və Dövlət Təhlükəsizliyi Xidmətinin birgə təşkilatçılığı ilə Critical Infrastructure Defense Challenge 2023 tədbiri keçirilir. Tədbirlə bağlı ətraflı məlumatları əməkdaşımız Rövşən İlyasov çatdıracaq. Salam Rövşən, buyur, eşidirik sizi. Salam, hər vaxtınız xeyir olsun. Sizi paytaxtımızda ilk dəfə keçirilən Critical Infrastructure Defense Challenge 2023 tədbirindən salamlayırıq. Qeyd edim ki, bu tədbir xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidmətinin və dövlət təhlükəsizliyi xidmətinin birgə təşkilatçılığı ilə həyata keçirilməkdədir. Qeyd edim ki, tədbir çərçivəsində Azərbaycanda ilk dəfə kiber hücumların simulyasiyası və virtual müharibədə dövlət qurumlarının, kritik infrastrukturların, bankların, o cümlədən telekommunikasiya şirkətlərinin müəssisələrinin 3-5 nəfərdən ibarət IT üzrə 20 komandası 2 gün ərzində yarışacaqlar və tədbirin son günündə, yəni sabah, qalib komandalar ümumilikdə 30 min manat mükafat əldə edəcəklər. Birinci yer üçün 15 min manat nəzərdə tutulub, ikinci yer üçün 10 min manat və üçüncü yer üçün isə 5 min manat. Onu da qeyd edim ki, tədbir çərçivəsində mövzuya uyğun olaraq paralel müzakirələr, yəni panel çıxışlar da nəzərdə tutulub və bundan əlavə sərgi zalda salınıb ki, o sərgi zalında müxtəlif şirkət nümayəndələri, xarici mütəxəssislər ümumiyyətlə öz belə deyək də kiber müharibə sahəsində, kiber təhlükəsizlik sahəsində bütün lazımlı olan məhsullarını təqdim edirlər və panel müzakirələr aparılan zallarda isə yerli və xarici mütəxəssislər bu sahəyə maraq göstərən gənclərlə öz təcrübələrini bölüşürlər.
və bilgilərini ötürürlər. Onu da qeyd edim ki, səhər saatlarında rəsmi açılış mərasimindən sonra Mərkəzi Bank və xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti arasında anlaşma memorandumu imzalandı. Hazırda isə gördüyünüz kimi komandalar artıq öz infrastrukturlarını yaradıblar və hazırda o hər bir komandanın üzərinə kiber müharibə belə deyək də həyata keçirilir. Yəni informasiya sahəsində, kiber təhlükəsizlik sahəsində əməliyyatlar gedir və kiber müharibədə iştirak edən baxın bu komandalar hazırda bütün kiber təhdidlərin qarşısını almağa çalışırlar. Öncədən qeyd etdiyim kimi sabaha qədər bu yarışmalar davam edəcək və sonda qalib komandalar mükafatlandırılacaq. Ümumiyyətlə onu da qeyd edim ki, tədbirin proqramı çox zəngindir və gün ərzində biz çalışacağıq növbəti efirlərdə də sizə ətraflı məlumatları ötürək. Burada hansı proseslər baş verir, hansı komandalar önə çıxırlar, yəni yarışmada. Bu qədər. Bizim çatdıracaqlarımız bu saatda bu qədər. Növbəti efirlərdə sizə daha ətraflı məlumat verəcəyik. Söz yenidən sizdədir. Çox sağ ol Rövşən, ətraflı məlumata görə. Bakıda Beynəlxalq Geologiya və Mədənçilik Forumu davam edir. Forumda hansı müzakirələr aparılır? Əməkdaşımız Fidan Şakirqızı bizə bu barədə məlumat verəcək. Salam Fidan, eşidirik səni. Bir daha sizi Beynəlxalq Geologiya və Mədənçilik Forumundan salamlayıram. Gördüyünüz kimi fonda da siz həmin kadrları görə bilirsiniz. Artıq forumda panel müzakirələri başlayıb və müzakirə edənlər əsas olaraq Azərbaycanın işğaldan azad olunmuş ərazilərindəki dağ, mədən və qızıl yataqları haqqında danışırlar. Onların işlənməsi, araşdırılması haqqında danışırlar. Təbii ki, son antiterror əməliyyatından sonra da Azərbaycanın suverenliyini bərpa etməsindən sonra həmin ərazilərdəki qızıl yataqlarının da araşdırılması bugün keçirilən forumda gündəm mövzularından biri idi. Forumda diqqət yetirilən daha bir məsələ xarici investorların bura cəlb edilməsi idi ki, panel iştirakçıları xüsusi bir məqama diqqət çəkdilər. Bu isə Azərbaycanın coğrafi məkanı idi. Bəli, Azərbaycan elə bir ərazidə yerləşib ki, bura investorları cəlb etmək əslində çox rahat olur. Niyə? Çünki Azərbaycan şərq-qərb və şimal-cənub dəhlizlərinin kəsişməsində yerləşir. Bu barədə də panel iştirakçıları müzakirələrində qeyd etdilər. Logistik rahatlıq təbii ki, xarici investorlar üçün əsas məsələlərdən biridir. Çünki bu zaman xərclər də azalmış olur və ölkəyə investisiya artmış olur. Təbii ki, bu forum yerli və xarici şirkətlərin bu istiqamətdə, bu sahədə Azərbaycanda işlər aparması üçün yeni bir pəncərədir, yeni bir perspektivdir ki, bununla bağlı da görüşmələr, məlumat vermələr və s. olacaq forum çərçivəsində. Hələlik mənim çatdıracaqlarım bundan ibarətdir. Növbəti buraxılışlarımızda forumla bağlı məlumatlar ötürməyə davam edəcəyik. Hələlik isə sözü yenidən sizə ötürürəm. Çox sağ ol Fidan, ətraflı məlumata görə. Davam edirik. Hazırda Qəzzada təhlükəsiz yer qalmayıb. BMT-nin münaqişə ilə bağlı son bəyanatında belə deyilir. İsrail ordusu isə müharibənin 20-ci günündə də Həmasın infrastrukturunu məhv etmək üçün Qəzzaya hücumları davam etdirir. Avia zərbələr nəticəsində Əl-Cəzira telekanalının müxbirinin ailəsi də həlak olub. Son 24 saat ərzində İsrail müdafiə qüvvələri Həmas hərəkatının 250-dən çox hədəfinə hava zərbələri indirib. Bu barədə ordunun mətbuat xidməti məlumat yayıb. Bu obyektlərə tank əleyhinə raket buraxılış məntəqələri, Həmas silahlılarının tunelləri, kəşfiyyat infrastrukturu və əlavə komanda mərkəzləri daxildir, deyə məlumatda bildirilir. İsrail müdafiə qüvvələri gecə ərzində Qəzza zolağının şimalında piyada və tanklardan istifadə edərək məqsədli reyd həyata keçirdiyi barədə də açıqlama verib. Qeyd olunur ki, qoşunlar çoxsaylı terrorçuya, infrastruktura və tank əleyhinə idarə olunan raket buraxılış məntəqələrinə zərbələr indirib. Reydin müharibənin növbəti mərhələlərinə, yəni tam miqyaslı quru hücumuna hazırlığın bir hissəsi olduğu vurğulanır.
İsrail qoşunlarının Qəzzanın mərkəzinə indirdiyi hava zərbələri nəticəsində Əl Cəzirə telekanalının müxbirinin ailəsi də həyatını itirib. Bu barədə kanal özü məlumat yayıb. Bildirilir ki, jurnalistin həyat yoldaşı və iki uşağı Nüseyrət qaçqın düşərgəsinə indirilən aviazərbə zamanı həlak olub. İsrail tərəfi məlumatı təsdiqləyib. BMT'nin Fələstin ərazilərindəki humanitar məsələlər üzrə koordinatoru Lynn Hastings İsrailin Qəzza zolağının şimalındakı sakinlərin təxliyə edilməsi çağırışına cavab olaraq bəyanat yayıb. Qaçış yolları bombalandıqda, həm şimalda, həm də cənubda insanlar müharibə zonasında qaldıqda, yaşamaq üçün əsas ehtiyaclar itəndə və geri qayıtmaq üçün heç bir zəmanət olmadıqda insanlar qeyri-mümkün seçimlərlə üzləşirlər. Qəzza zolağında heç bir yer təhlükəsiz deyil, deyə bəyanatda bildirilir. Hastings əlavə edib ki, silahlı münaqişə beynəlxalq hüquq normaları ilə tənzimlənməlidir. Hastings bütün girovların dərhal və qeyd şərtsiz azad edilməsinə də çağırış edib. Qeyd edək ki, İsrail Müdafiə Qüvvələrinin son məlumatına görə hazırda Qəzzada 224 nəfər girovluqdadır. Xavər Əliyeva, Fərdə Abbasova, ASTV Xəbər. Koreya yarımadasında hərbi təlimlər fonunda gərginlik davam edir. Cənubi Koreya və Amerika Birləşmiş Ştatları Sarı Dənizdə geniş miqyaslı hərbi təlimlər keçirir. Təlimin əsas məqsədi Koreya Respublikası və Amerika Birləşmiş Ştatları silahlı qüvvələrinin müdafiə qabiliyyətini artırmaq, Pxenyandan gələn raket və nüvə təhlükələri ilə mübarizə aparmaqdır. Manevrlərdə 30 gəmi, patrul təyyarələri və helikopterlər hər iki ölkənin hərbi hava qüvvələrinin qırıcıları iştirak edir. Eyni zamanda təlimlərə sualtı qayıqlara qarşı döyüş və canlı atəş manevrləri də daxildir. 4 günlük təlim oktyabrın 24-də başlayan illik hüquq çöl təliminin bir hissəsidir. Bundan əlavə, bu ay Amerika Birləşmiş Ştatları və Cənubi Koreya Guam adasının sularında Silent Shark sualtı qayıqlara qarşı təlimlər keçirir. Hörmətli tamaşaçılar, mənim çatdıracaqlarım bunlar idi. Sağ olun, salamat qalın.